Əməkdar artist Nigar Şabanovanın günlərdir komada olan anasının fotosunu paylaşaraq bu sözləri yazıb. Ana, tez sağal, nə olar? Gücümü itirmişəm. Nəfəsim kəsilir sənsiz. Həkimlər qolumu qanadımı qırır. Nə olar? Anama dua edin. Ananızı sevin. Anasız ev çox boşdur. Kaş ömrümdən pay verə biləydim, səninlə bərabər yaşayardım. Son saniyəmizdə eyni anda bitərdi. Bu həyat məni döyməkdən yorulmadı. Ən zəif nöqtələrimdən vurur deyə o bildirib. Şair, dramaturg, prezident təqaüdçisi, Azərbaycan Yazıçılar Birliyinin üzvü Ramiq Muxtar vəfat edib. Baku WS reportu əsnadən xəbər verir ki, dramaturg 78 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Ramiq Muxtar 1942-ci il sentyabrın 5-də Naxçıvan şəhərində ziyalı ailəsində anadan olub. 1968-1971-ci illərdə Şərq Qapısı qəzeti redaksiyasında ədəbi işçi, 1971-1978-ci illərdə isə Şahbuz rayonundakı Uşaq Musiqi Məktəbinin direktoru vəzifəsində çalışıb. Ədib 1978-1982-ci illərdə Naxçıvan Nazirləri Soveti yanında Bədən Tərbiyəsi və İdman Komitəsinin sədri, 1988-ci ildən Bakıda Nəsimi rayonundakı Şahmat Məktəbinin müdürü vəzifələrini icra edib. Allah rəhmət eləsin.